Bizim birinci mərhələdə azad edilmiş torpaqlara vətəndaşlarımızın qayıtması dayanır. Bugün sülh məramlı missiyasının nəzarətində olan torpaqlara da azərbaycanlılar qayıtmalıdırlar, qayıdacaqlar. Noyabrın 10-da imzalanmış bəyanatda bu göstərilir. Bəli, bu bir qədər zaman tələb edəcək. Bu qaçılmazdır. O cümlədən Xocalıya da biz qayıdacağıq. Başqa yolu yoxdur. Müharibənin yaraları sağalmayıb. Xocalı yaraları heç vaxt sağalmayacaq. Biz heç vaxt Xocalı soyqırımını unutmayacağıq. Bütün bu həssaslığı başa düşərək bir də demək istəyirəm ki, biz istədiyimizə tam nail olmaq üçün müdrik olmalıyıq və bütün addımları vaxtında atmalıyıq. Necə ki, 2-ci Qarabağ müharibəsində vaxtında atılmış addımlar səmərəsini vermişdir.